Mübarək Ramazan ayının 28-ci gününü yaşayırıq və bu günün duasını deyirik. İlahi, bu gün mənə yaxşı əməllərin bəhrəsini bol et. İstəklərimi yerinə yetirməklə mənə kəramət göstər. Sənə yetmək üçün yollar içindən seçdiyim yolu özünə yaxın et. Ey israr edənlərin öz israrları ilə məşğul edə bilmədikləri Allah. Duada yaxşı əməllərin bəhrəsini bol etməsi Allahdan istənilir. Həqiqətən də insanın bu dünya ki bir əkin yeridir, Quranda Allah belə bildirir. Nə əkəcəksən, onda biçəcəksən. Yaxşı əməllər insanı xilas edəcək və bir söz var ki, deyir, qorx o gündən ki, hakimin özü şahiddir. Nə yaxşı ki, Allah bizim əməllərimizə şahiddir və Allah yaxşılığın qədrini 10 qat artıq verəcəyini bizə söz verir.